Kürdəmir rayonunda leysan yağışlar ictimai həyatı iflic edib. Reportun yuxarı Şirvan bürosu xəbər verir ki, qəfil yağmağa başlayan leysan rayonda piyadalar və sürücülər üçün çətin anlar yaşadıb. Rayonun Xanlar Səfərəliyev və Şəhriyar küçələrində, eləcə də Bakı prospektində vəziyyət daha da çətin hal alıb. Belə ki, adı çəkilən ərazilərdə gediş-gəliş tamamilə dayanıb. Sakinlər evlərindən çıxa bilmirlər. Küçələrdə sel suların hündürlüyü 40 sm-ə çatıb. Hazırda aidiyyatı qurumların canlı qüvvə və texnikası əraziyə cəlb olunub. Fəsadların aradan qaldırılması istiqamətində zəruri işlər görülür.